ve nöbetin ameliyatımıza geçirildi. Terapiya ve ortopedi sayesinde birçok kurslarda, seminerlerde iştirak etmiş. Ölkə daxili ve ölkə harici bir neçə konferanslarda daim iştirak etmiş. Mütəmadi olarak ölkə daxili keçirilen səhiyyə sərgilərinin iştirakçısı, Azərbaycan, Rus ve İngiliz dillerini mükemmel bilen, hazırda özel stomatoloji mərkəz açmış ve ictimaiyyətin xidmətində həkim olarak çalışan stomatolog həkim Tural Aşıbəliyev dəvət edirik. Tural Bey, bu üstü alışlarınızla zəhmət olmasa. Buyurun, ürək sözlərinizi də almaq istəyirəm. Öncə hamınızı salamlayıram. Həm ali məqam sahib olun, peşəkar həkimləri daim peşəkar olmağa düşünün. Sağ olun, təşəkkürlər. Minnətdarım, alqışlar cəlb olasaq.